Hüseyin Cavid prospekti 17 ünvanda yerləşən narkafedə müştərilər narazıdırlar. Redaksiyamıza göndərilən fotolardan aydın olur ki, menyu ilə hesab arasında qiymətlər fərqlidir. Məsələn, menyuda qiyməti 15 manat olan sadici hesabda 16 manat 90 qəpiyə göstərilib. Bundan əlavə olaraq, kafedə Azərbaycan dilinə hörmətsizliyin də olduğunu müşahidə edirik. Belə ki, hesab Azərbaycan dilində deyil, rus dilində yazılıb. Şikayətlə bağlı kafenin vizit kartında göstərilən qaynar xəttə zəng etsək də nömrəyə zəng çatmadığının şahidi olduq. Məsələ ilə bağlı kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işlandırmağa hazırıq.